şükürler olsun. Şo məscidi, 30 il həsrətiylə gözlədiyimiz Şo məscidi. Arxamızdadır. Yaşasın spetsnaz. Yaşasın Azərbaycan ordusu. Təmizləyirik Şo məscidini. Verin o şərəf mənə də qismət olsun. Verin. Verin, mənə də çəkin. Şuşa, Xan kəndi, arxamızda. Şadayasın. Qisas almağa Nənfur düşməndən Qisas almağa Səcdəgahdır Qibləgahdır Üç beyli Türk bayrağı Şuşanın 8 kilometrində qonşum dostu verilir mən bir evə. Hə, inşallah Şuşa gələr. İnşallah Şuşa. Mescidin qabağında şəkil çəkdirər. Bismillahirrahmanirrahim. Bura artıq məscidimiz təmizlənib. Artıq hazırdır məscidimiz təmizlənib. Burası batınqada girmək istəmirik. Tarixi məscidimiz. Olsun bizi Tanrının özü Korusun bizi Tanrının özü Mən bilirdim ki, mənim oğlum bizi qabaqcadan hazırlamışdı. Anasını da məni də ki, vətən uğrunda savaşıram, vətən uğrunda torpaqlarımızı azad eləməliyik. Yəni, hər bir şeyə hazır olmaq lazımdır. Başınızı dik tutun. Gözləyirdi ki, oğlu demiş ki, bana ofiska veriflər, ana gələcəm. Mən hazırlıqlar belə görmüşdüm. 16-sı üçün gözləyirdi. Parada səhərsi gördü ki, onlar təzadan aparın, ana de biz məcburuq getməyə dedi. Gedək ki, biz təmizləyək dedi o şərəfsizlərdən torpağımız. Bura Şuşadır. Şuşaya çıxdıq. Allah bizə bu günləri göstərdi. Müharibə bitti. Bir zabit munderi Bir cüvvet şehidimiz! Kahramanmış Allah! At! Umur! At! Ay vermene leytinan Hoş müjdeli Bir savaştan